Salam, hər vaxtınız xeyir olsun. Hörmətli videonu izləyənlər və əziz tələbələr. Bugün ərzaq mallarının əmtəəşünaslığı və ekspertizası fənni üzrə daha bir mühazirəni diqqətinizə çatdırıram və bugünkü mühazirəmiz tamlı mallar qrupu üzrədir və tamlı mallar qrupunun çay və çay içkiləri haqqında mühazirəyə qulaq asacaqsınız. İlk olaraq bugün mühazirəmizdə nələri öyrənməyə çalışırıq? Gəlin onunla tanış olaq. İlk olaraq bugün tamlı malların təsnifatını, daha sonra isə tamlı mallar qrupuna aid olan çay haqqında məlumatı, qara və yaşıl çayın istehsalını, eləcə də çayın qablaşdırılması, saxlanması və ekspertizası ilə bağlı olan məlumatları sizin diqqətinizə çatdırmağa çalışacağım. İlk olaraq baxaq, tamlı mallar qrupu dedikdə bu qrupa hansı məhsullar aiddir və onlar nəyə görə tamlı mallar qrupu adlandırılırlar? İlk olaraq tamlı mallar qrupuna aid olan mallar dedikdə həmin mallar öz tərkib xüsusiyyətlərinə və insan orqanizminə təsir etmə qabiliyyətinə görə burada qruplaşdırılırlar. Bu qrupa malik olan, yəni bu qrupa aid edilən məhsullar əsas olaraq əsəb və ürək-damar sisteminin fəaliyyətinə, eləcə də insanlarda iştahın artmasına və yeyinti məhsullarının həzminə daha çox müsbət təsir göstərirlər. Belə ki, bu mallar əsas olaraq birbaşa çox böyük miqdarda enerji vermə qabiliyyətinə malik olmasalar da, onlar əsasən məhsulların dadının, tamının, ətrinin daha çox yaxşı olmasına və həzm edilməyə müsbət təsirinə görə seçilirlər. Bu tamlı mallar qrupuna aid olan mallar dedikdə ilk olaraq iki yerə bölünürlər. Orqanizmə birbaşa olaraq fizioloji təsir göstərənlər və orqanizmə dolayısıyla təsir göstərən tamlı mallar qrupu. Orqanizmə bütövlükdə fizioloji təsir edən tamlı mallar dedikdə bu qrupa spirtli içkilər, çay, qəhvə və tütün məmulatları aiddir. Bu məhsullar nəyə görə orqanizmə birbaşa təsir göstərir? Bu, onların tərkibində olan təsir edici maddə ilə əlaqədardır. Yəni, onların tərkibində olan alkaloidlər insan orqanizminə birbaşa təsir göstərir. İlk olaraq spirtli içkilər. Spirtli içkilərin tərkibində insan orqanizminə birbaşa təsir göstərən maddə hamımıza məlum olduğu kimi alkoqoldur. Çay içkilərində çayın tərkibində insan orqanizminə təsir göstərən tannindir. Qəhvənin tərkibində bu kofein alkaloididir və tütün məmulatlarının tərkibində isə nikotin alkaloididir ki, bu maddələrin təsirindən həmin tamlı mallar qrupunun birinci hissəsinə aid olan mallar məhz insan orqanizminə birbaşa olaraq təsir etmə qabiliyyətinə malikdirlər. İkinci qrupa malik olan, ikinci qrupa aid edilən mallar isə fizioloji fəallığa o qədər də malik deyirlər, lakin öz dadları ilə, iyləri ilə, ətirləri ilə qidanın həzminə müsbət təsir göstərirlər. Bu qrupa aid olan mallar duz, sirkə, ədviyələr, spirtsiz içkilər, tamlı qatmalar aid edilir. Adlarından da göründüyü kimi bu məhsullar insan orqanizminə enerji vermək qabiliyyətində deyillər, ancaq buna baxmayaraq bu məhsullar qida məhsullarının tərkibinə qatıldıqda qidaya xüsusi dad və ətir vermək qabiliyyətinə malik olurlar. İndi isə baxaq tədris təsnifatına görə, yəni bizim əmtəəşünaslıqda öyrəndiklərimizə əsasən tədris təcrübəsində tamlı mallar necə qruplaşdırılır? İlk olaraq nəzərinizə çatdırım ki, tədris təcrübəsində tamlı mallar 8 qrupa bölünürlər. Burada birinci qrupa aiddir çay və çay içkiləri. Bura yəni çayın bütün qara, yaşıl, sarı, qırmızı və s. olan çaylar və eyni zamanda çay içkiləri aid olunur. İkinci yerdə qəhvə və qəhvə içkiləridir. Bura yəni qəhvənin özü və qəhvəni əvəz edici olan içkilər vardır ki, onlar aid edilirlər. Üçüncü yerdə ədviyələrdir. Ədviyələr ümumiyyətlə belə qruplaşdırılırlar ölkəmizdə yetişən ədviyələrə və xarici ölkələrdən bizə gətirilən ədviyələrə, hansı ki, ədviyələr ümumiyyətlə daha çox tropik ölkələrdə bitirlər bir qismi və onlar bizim ölkəmizə xarici ölkələrdən gətirilir. Dördüncü yerdə tamlı qatmalar dayanır. Tamlı qatmalar dedikdə bu qrupa xörək duzu aiddir. İlk növbədə bilirsiniz ki, duzu xörəklərə qatmadan biz həmin xörəklərdə heç bir dad tam hiss
eləmirik. Ona görə də xörək duzu çox birinci yerdə demək olar ki, duran tamlı qatmadır. Eyni zamanda müxtəlif yeyinti turşuları, soslar, bunlar xörəklərə, müxtəlif qidalara öz dad və ətri ilə çox böyük təsir etdiyinə görə bunlar tamlı qatmalar qrupuna aid edilirlər. 5-ci yerdə spirtsiz içkilər dayanır. Spirtsiz içkilər qrupu dedikdə bura həm təbii və mineral sular, eyni zamanda qazlı və qazsız meyvə içkiləri, eləcə də şirələr aid edilirlər. 6-cı yerdə zəif spirtli içkilərdir. Zəif spirtli içkilər qrupuna pivə, kvas, braqa, buza və ballı içkilər aiddir ki, bunlar bizim ölkəmizdə ən çox pivə və kvasdan istifadə olunur. Digərləri isə bizdə o qədər də yaygın olmayan yəni zəif spirtli içkilər qrupuna aiddirlər. 7-ci qrupda spirtli içkilər qruplaşdırılır. Spirtli içkilər isə araq və likör araq məmulatları, eyni zamanda üzüm şərabları və konyak aid edilir. 8-ci yerdə tütün məmulatlarıdır. Tütün məmulatları qrupuna papiroslar, siqaretlər, siqarlar, tütün, maxorka və s. bu qəbildən olan məhsullar aid edilir. Beləliklə, tamlı mallar özündə 8 müxtəlif qrupda olan malları əhatə edir. Biz bugün mühazirəmizdə onlardan birinci qrupu, yəni çay və çay içkiləri haqqında müəyyən məlumatları öyrənirik. Çay və çay içkiləri dedikdə ilk olaraq gəlin oradan başlayaq ki, çayın vətəni Çindir. Çay bitkisi dünyanın 30-dan çox ölkəsində becərilir və həmin çayçılıqla bir sıra ölkələr məşğul olsalar da, onlardan bir neçəsi var ki, onlar dünyaya tanınmış çayları dünya bazarına çıxarırlar və öz çayları ilə məşhurdular. Dediyimiz kimi, ilk növbədə duran yerlərdən biri Çindir çay istehsalında, çünki elə vətəni də Çin hesab olunur dediyim kimi. Eyni zamanda Hindistan, Şri Lanka, İndoneziya, həmçinin Türkiyə və müxtəlif Amerika, Cənubi Amerika ölkələri və bunların içərisində əsasən Argentina və Braziliya çay istehsalçısı olan ölkələr qrupuna aiddirlər. Dünyada isə ən mühüm, yəni yerdə duran ölkələr çay istehsalında 4 yeri əgər sıralasaq, bunların içində Çin, Hindistan, Kenya, Şri Lanka və Türkiyə, eyni zamanda Türkiyədən sonra İndoneziyada çay istehsalında ən böyük ölkələrdən hesab olunurlar. Məsələn, bizim qonşu qardaş ölkə olan Türkiyə təxminən çay istehsalçıları arasında 4-cü, 5-ci yerdə qərarlaşmış ölkələrdən hesab olunur və bu ölkələr özləri istehsal etdikləri çayın təxminən 60-65%-ni öz tələbatları üçün, yəni ölkənin daxili tələbatını ödəmək üçün istifadə edirlər. Yerdə qalan təxminən 40%-ə qədər istehsal etdiyi malı isə xarici bazarlara yönəldirlər, yəni ixrac edirlər. Hazırda dünyada çayın qiyməti, yəni çay yarpağının, quru çay yarpağının qiyməti 1 kiloqramı $2.65 səviyyəsində bazara çıxarılır və dediyim kimi, eyni zamanda bu istehsalçılar, böyük istehsalçılar içərisində Türkiyə Respublikası özünə məxsus yer tutur və bildiyiniz kimi çay əsasən subtropik iqlim qoşullarına malik olan yerlərdə, ərazilərdə yaxşı bitdiyinə görə Türkiyədə də Qara dənizin ətrafı, ən çox da Rize vilayəti çayçılıq üçün ən məşhur hesab olunan yerlərdəndir. Çay ümumiyyətlə dedikdə, bu həmin ölkələr çayın hansı növlərindən istifadə edir, necə əkirlər, necə istehsal edirlər dedikdə, ilk olaraq çay fəsiləsinə aid olan çayın 2 növü istifadə olunur. Bunun birincisi Çin çayıdır, ikincisi isə Hindistan çayıdır. Azərbaycan Respublikasında əsas olaraq çayın Çin çayı olan növ müxtəlifliyindən əkilməkdə istifadə olunur. Və eyni zamanda çay dünyada bildiyimiz kimi ən çox içilən içkilər sırasındadır, hansı ki o sudan sonra ikinci yerdə durur ki, ən çox bundan istifadə olunur. Amma nəzərinizə çatdırmaq istəyirəm ki, qədim vaxtlarda
çayı ilk olaraq belə bizim indi istifadə elədiyimiz kimi içki kimi deyil, onun əvvəllər dərman vasitəsi kimi istifadə edirdilər və o müxtəlif xəstəliklərdə çayın təsir edici maddə, yəni dərman bitkisi olduğuna inanırdılar və həmin elə qədim vaxtlardan da bir sıra ölkələrdə, eyni zamanda bir sıra tədqiqatçılar çayın üzərində müxtəlif elmi araşdırmalar aparmışdılar. Və Azərbaycana gəldikdə, yəni bizim ölkəmizdə çayçılıqla, çay istehsalı ilə və çay əkini ilə məşğul olan ölkələr sırasına aiddir. Çünki bilirsiniz ki, əvvəldə qeyd etdiyim kimi çay tropik bitkilər qrupuna aiddir və bu bitkilərin bitməsi üçün xüsusi iqlim şəraiti tələb olunur və bizdə də subtropik iqlim qurşağına malik olan ərazi olduğuna görə, bilirsiniz ki, əsasən Lənkəran-Astara bölgəsində, ona görə çayın yetişməsi üçün əlverişli şərait olduğuna görə Azərbaycan da çayçılıq məşğul olan ölkələr sırasındadır. Hansı ki, Azərbaycanda hər il adam başına 10.000 tondan artıq çay içilir. Və bizim ölkəmiz isə bayaq, yəni əvvəldə qeyd elədim ki, çay istehsalı ilə məşğul olan ölkələr təxminən bu istehsalın 65%-ə qədər, 60%-ə qədərini daxili istehlak üçün istifadə edirlər. Amma Azərbaycan istehsal etdiyi çayın yalnız ona lazım olandan 5%-i qədər ölkədə istehsal olunur. Yəni bizdə hazırda çay istehsalı özümüzün tələbatımızı ödəyəcək səviyyədə deyil. Lakin Azərbaycan çayı öz keyfiyyətinə görə və əkilməsində bizdə münbit şərait olduğuna görə çayçılığın inkişafı, çay bitkisinin əkilib becərilməsi və çayçılığın Azərbaycan Respublikasında daha da inkişaf etdirilməsi məqsədi ilə 2018-ci il fevral ayının 12-sində Azərbaycan Respublikasında çayçılığın inkişafı ilə bağlı dövlət proqramı qəbul edilib və həmin proqram 2018-ci ildən 2027-ci ilə qədər olan illəri əhatə edir. Həmin dövlət proqramı çərçivəsində çayçılığın daha da inkişaf elətdirilməsi, eyni zamanda çayın əkin sahələrinin, plantasiyalarının artırılması, çayçılıq üzrə yeni mütəxəssislərin yetişdirilməsi, çayda innovativ texnologiyaların istehsalında tətbiq olunması bu dövlət proqramında nəzərdə tutulmuşdur. Və gəlin baxaq, ümumiyyətlə, çay necə yığılır? Yəqin ki, bu ümumiyyətlə hər kəs üçün maraqlı olur. Çay yarpaqları aprel ayının axırından başlayaraq oktyabr ayının əvvəlinə qədər 4-5 dəfə yığılır. Yəni, yaz qabağı bütün bitkilərdə olduğu kimi çayda da ilk olaraq cücərmələr başlayır və yarpaqlar əmələ gəlməyə başlayır. Həmin çayın yığımı əllə də yığmaq mümkündür, maşınlarla da yığmaq olur. Və yaz qabağı çay boylarında əmələ gələn bu yarpaqlar zoğun üzərində ilk olaraq uc hissədə yetişən, yəni uc hissədə əmələ gələn tumurcuq və yarpaqlar daha zərif olur. Getdikcə aşağı hissədəki yarpaqlar isə bir qədər kobudlaşmış yarpaqlar olur. Zoğun üzərində ilk olaraq 5 yarpaq əmələ gəlir, sonra getdikcə böyüməyə başlayır və məhz bir zoğun üzərində 5 yarpaq əmələ gəlmişdirsə, həmin zoğa məhsuldar zoğ deyilir. Artıq siz şəkildə də görürsünüz ki, üzərində 5 yarpaqdan ibarət olan zoğun şəkli göstərilir və bu həmin məhsuldar zoğdur. Yəni, onun üzərindəki yarpaqlar məhz çay istehsalı üçün lazım olan yarpaqlardır. Eyni zamanda çayın uc hissəsində bir tumurcuq və 2 yarpaqdan ibarət olan hissəyə isə çay fleşi deyilir. Və nəzərinizə çatdırım ki, həmin çay fleşi adlanan hissə yığıldıqda, həmin hissədən istifadə olunaraq hazırlanan çay ən keyfiyyətli çay hesab olunur. Getdikcə yarpaqlar korutlaşır. Bu korutlaşmış yarpaqlardan istifadə olunduqda isə çay, yəni fleşdən istifadə eləməklə yığılan çay qədər keyfiyyətli olur. Və yığılmış çay yarpaqları yığıldıqdan sonra adətən 4-6 saat müddətində emal olunmalıdır. Buna görə də çay ilk olaraq yığıldıqdan sonra emal nəticəsində emal olunur ilk olaraq və buradan yaranan suflara çayın fabrik sufları deyilir.
sonra isə çay ən son mərhələdə kupaj olur. Yəni o hansı çayları bir-birinə qatışdırırlar və qablaşdırırlar. Bu çaylara isə deyirlər çayın ticarət sortları. Çaylar ümumiyyətlə fərqləşdirilərkən məxməri çaylara, preslənmiş çaylara və ekstraksiya olunmuş çaylara bölünür. Ümumiyyətlə, məlum olan çaylar, bizim də istifadə olunan çaylar, ağ çaylar, sarı çaylar, yaşıl çaylar, qara çaylar və qırmızı çaylar formasında olur. Ən çox dünyada daha çox istifadə olunan çaylar qara çaydır, hansı ki istehsal olunan çayın 90%-dən çoxunu məhz qara məxməri çay təşkil edir. Bəs bu adlarını çəkdiyim ağ çay, sarı çay, qırmızı çay bunlar nədir deyə soruşmaq istəsəniz, ümumiyyətlə, bəzən insanlar qarışıq salırlar, elə bilirlər ki, yaşıl çay başqa bir bitkidir, qara çay başqa bir bitkidir. Ancaq bu belə deyil. Yəni, bu adını çəkdiyimiz çayların hamısı eyni bir bitkidən toplanan məhsuldur. Sadəcə bunların fərqi nədədir? Fərq ondadır ki, bunların yığılma müddəti fərqlidir. Eyni koldan olan yarpaqlar yığılır, lakin müxtəlif vaxtlarda və həmçinin bunların istehsal texnologiyasına görə bir-birindən fərqlənirlər. Yəni necə? İlk olaraq ən erkən, o dedik çay yeşinin üzərində bir tumurcuq və 2 yarpaq olur. Həmin sadəcə tumurcuqlar yığıldıqda ilk olaraq tumurcuqlar yığılır və tumurcuqlardan istehsal olunan çaya deyirlər ağ çay. Tumurcuqları yığdıqdan sonra, yəni ağ çayın yığılması qurtardıqdan sonra, bu yəni hələ tam yetişkənliyə çatmamış bitki toplanır. Daha sonra yığılan yarpaqlar yaşıl çay istehsalı üçün istifadə edilir. Ondan sonra yığılan çaylar isə qara çay istehsalı üçün istifadə olunur. Yaşıl çay daha çox insan orqanizmi üçün daha çox əhəmiyyətlidir. Ona görə ki, o istehsalda daha az əməliyyatdan keçir, daha az üzərində əməliyyatlar aparılarkən daha sayı azdır və ona görə tərkibində minerallar, elementlər, lazım olan vitaminlər daha çox sayda qalır və ağ çay isə daha heç yetişkənliyə çatmamış, bitkinin tərkibində mayalanma getmədiyi üçün yığıldığına görə ağ çay daha çox əhəmiyyətli hesab olunur və onun tərkibindəki antioksidantlar digər çaylara nisbətən 3 dəfə çoxdur. Çayların ümumiyyətlə dediyimiz kimi o texnologiyaları da bir-birindən fərqlənir. Məsələn, qara çayda bir dəfə qovrulma prosesi gedir, çay qovrulur. Qırmızı çayda hətta qovrulma prosesi 2 dəfə gedir, fermentasiya olunur. Ancaq ağ çayda və yaşıl çayda bu proseslər getmədiyinə görə, yəni istinin təsiri olmadığına görə, onların tərkibində olan maddələr öz keyfiyyətini və əhəmiyyətini daha çox saxlamış olur. Çayın tərkibində əsasən 300-ə qədər müxtəlif birləşmələr və maddələr vardır. Hansı ki, bu birləşmələr və maddələr çayın ətrini, rəngini, dadına, eyni zamanda insan orqanizminə müxtəlif cür təsir göstərirlər. Çayın tərkibi fenol birləşmələri ilə, o cümlədən fenol birləşmələrinə aid olunan tanninlə, katefinlə və onların fermentativ oksidləşməsindən əmələ gələn maddələrlə, eyni zamanda alkaloidlərlə və adını çəkdiyim ilk olaraq kafeinlə, teofillinlə, teobrominlə, eyni zamanda ona xüsusi ətir verən efir yağları ilə, pektin maddələri, vitaminlər, amin turşuları, mineral maddələr və s. zəngindir. Çayın tərkibinin əvvəldə tamlıqlarda qeyd etdiyim kimi əsas maddəsi, bunun tərkibində olan aşım maddələrinin əsasını təşkil edən tannindir. Tanninin kimyəvi formulu karbon 22 hidrogen 18 oksigen şəklindədir və həmin tannin çayın yaşıl çay yarpaqlarında, o fleş dediyimiz yaşıl çay yarpaqlarında təxminən 11-30% arasındadır. Və emoldan keçdikdən sonra isə bu miqdar bir qədər aşağı düşür, təxminən 20%-ə qədər aşağı düşür və çayın tərkibində olan tannin rəngsiz və iynəvari kristallar formasında olur. Şəkildən görürsünüz ki, tannin eyni zamanda çayla yanaşı şərabın tərkibində, şokoladın tərkibində və müxtəlif gilə meyvələrinin tərkibində vardır.
Və tannin dediyim kimi çayın tərkibindəki o iynəvari kristallar soyuq suda çox pis həll olurlar. İsti su dəydikdə tannin çox gözəl həll olur və ona görə də bəzən görürsünüz, çay soyuduqdan sonra çayın dəmi o bulanıqlaşmağa başlayır. Çünki tannin kristallaşır. Yenidən onların üzərinə isti su əlavə etdikdə və ya çayın dəmini isitdikdə o tannin yenidən o kristallar çözülməyə başlayır və yenidən çay öz şəffaflığına qayıdır. Və Azərbaycanda istifadə olunan, yəni Azərbaycanda yetişən çayın tərkibindəki tannin o qədər də yüksək miqdarda deyil və Azərbaycanda istifadə olunan hazırda final çaylarıdır, Məryəm çaylarıdır. Bunların tərkibində Azərbaycan çayı ilə yanaşı eyni zamanda Seylon çayı. Çünki Hindistan və Seylon çayının tərkibində tannin çoxdur və bizdə də istehsal olunan çayların tərkibinə, əsasən final qrupundan olan çayların tərkibinə Seylon çayları əlavə olunur. Ona görə də bu çayları qeyd elədiyim kimi üzərinə qaynar su tökdükdə onlar yenidən şəffaflaşırlar, yəni isitdikdə və ya qaynar su tökdükdə. Ona görə də əsas olaraq çayda düzdür. Onu yenidən isitdikdə tannin kristalları yenidən şəffaflığa əmələ gətirə bilər. Lakin bir qədər qalmış çaylarda yenidən o ətri almaq mümkün olur. Ona görə də çaylar dəmləndikdən təxminən 45 dəqiqə ərzində içilməsi lazımdır və yenidən o köhnə qalmış çaydan istifadə etmək bu qədər də məqsədə uyğun deyil. Eyni zamanda çayın tərkibində müxtəlif vitaminlər, fol turşusu və karotin vardır ki, bu da vitamin A-dır bildiyiniz kimi. Eyni zamanda D vitamini, B vitamini kimi vitaminlərlə çayın tərkibi zəngindir. Təzə çay yarpaqlarının tərkibində bizdə çox lazım olan C vitamini var. Və eyni zamanda deyim ki, çayın tərkibində yaşıl olan çay yarpaqlarının tərkibində olan C vitamini sitrus meyvələrinə, məsələn, limona və portağala nisbətən çay yarpaqlarında ondan 4 dəfə çox C vitamini var. Amma bilirsiniz ki, bu istinin təsirindən C vitamininin parçalanmaq ehtimalı var. Lakin çayın tərkibində olan C vitamini tanninlə birləşmiş formada olduğuna görə demək olar ki, onda çox bitkiyə getmir və dəmləndikdən sonra həmin vitamin, C vitamini həmin o dəmlənmiş çayın tərkibinə keçir. Eyni zamanda çayın insan orqanizminə çox müsbət təsirləri var. Hansı ki, çay insanın sinir sisteminə bərpa edici təsir göstərir, sinir sistemini sakitləşdirir, fəaliyyətini gücləndirir. Spirtli içkilərin əksinə olaraq çay sinir sisteminə bərpa edici təsir göstərir. Eyni zamanda çay bilirsiniz tərlədici vasitədir. İnsanlarda soyuq dəymə olduqda, özlərini pis hiss edəndə, çay içəndə daha da onların əhvalları yaxşılaşır. Məsələn, normal səviyyədə içilən çay qan təzyiqini normallaşdırır və sair kimi çayın insan orqanizminə çox müsbət təsirləri var. Eyni zamanda çay məsələn içəndə onların dişlərin çürüməsinin qarşısının alınmasına təsir göstərir, yorğunluğu aradan qaldırır. Və çayın tərkibində həmçinin flor və yod birləşmələri olduğuna görə o dişlərə yaxşı müsbət təsir göstərmək qabiliyyətinə malikdir. Və çayların istehsalı dedikdə qara çayın ən çox istifadə edildiyimiz qara çay olduğuna görə qara məxməri çayların istehsalı hansı ardıcıllıqla gedir ona baxaq. İlk növbədə çay yarpaqları yığılır bildiyiniz kimi. Əvvəldə də qeyd elədim ki, 4 saat müddətində çay yarpaqları emalı olmalıdır və çay yarpaqları yığılır, saxlanılır. Bundan sonra yaşıl çay yarpaqları soldurulur. Soldurma prosesindən sonra onlar qurulur. Yəni siz məsələn çayı dəmlədikdən sonra dəmlənmiş çayın içərisinə baxsaz, o yarpaqlara baxsaz, görürsünüz yarpaqlar açılmış formada olur. Onları açıq əlinizlə baxandan sonra siz bunu əsasən laboratoriya dərslərində öyrənirsiniz və açıq baxanda görürsünüz ki, çayı sanki o yarpaqlar qurulmuş formadadır. Yəni o istehsal prosesində qurulma prosesindən keçir. Sonra yaşıl olan o yarpaqlar soxlaşdırılır və çayın fermentasiyası prosesi
gedir. Fermentasiya prosesi ən mühüm proseslərdən biridir. Hansı ki, bu vaxt artıq çayın tərkibində xüsusi ətirli maddələr əmələ gəlir. Və məhz yaşıl çayda və ağ çayda bu proses getmədiyinə görə, istinin təsir olmadığına görə, görürsünüz, onların, məsələn, yaşıl çayda o qədər qara çayda olduğu kimi güclü əsir hiss olunmur və bəzi insanlar onu belə içmək də istəmirlər. Bunların, məsələn, zövqlərinə uyğun olmur. Qara çay qədər çox insanlara daha belə içmək üçün həvəsləndirmir. Ona görə də, amma buna baxmayaraq, bu prosesdən keçmədiyinə görə tərkibi daha zəngin olur. Həm yaşıl çayın, həm ağ çayın. Və bundan sonra çay qurudulur, qurudulduqdan sonra soflaşdırılır və məlumdur ki, qablaşdırılır. Və qurudulmuş yarpaqlar, çay yarpaqları müxtəlif formada olur. İri yarpaqlı çaylar var, xırda yarpaqlı çaylar var və bir də yumru formada olan çaylar var. Əvvəllər bu çaylar satışda çox idi, həmin yumru formalı çaylar. Son illərdə o qədər də bu çayların istehsalı ilə məşğul olmurlar. Ən çox iri və xırda yarpaqlı çay istehsal olunur. Çayın fabrik sortları müəyyənləşdirilərkən iri yarpaqlı sortlar L1, L2, L3 ilə, xırda yarpaqlı çaylar isə M1, M2, M3 kimi əsas olaraq markalanırlar. Qara çaydan fərqli olaraq qeyd elədiyim kimi, yaşıl məxməri çayın istehsalında soldurmadan və qeyd elədim, fermentləşdirmədən istifadə olunur və nəticədə yaşıl çayın yarpaqlarının tərkibində həm xlorofil, həm aşım maddələri, həm də C vitamini miqdarı daha da çox olur. Buna görə görürsünüz, yaşıl çayı, məsələn, qablaşdırmada aldığımız yaşıl çayda qara çaya nisbətən o yarpaqlar daha öz yaşıllığını saxlayır. Yəni o qovrulma, sizin başa düşdüyünüz dildə desək, qovrulma prosesindən keçmədiyinə görə həm rəngi yaşlı rəngdə qalır, həm də o qədər çox ətir vermək qabiliyyətinə malik olur. Çayın qablaşdırılmasına gəldikdə, çaylar müxtəlif ölçülərdə qablaşdırılırlar. 25 qram, 50 qram, 100 qram, 125 qram, 150 qram, bəzən 500 qramlıq, 1 kiloluq qablaşdırılan çaylar var. Əsasən çayların qablaşdırmada qramı artdıqca, bunlar daha çox artıq salafanlara qablaşdırılmağa başlayır. Bəzən sifarişlər əsasında 3 kiloqrama qədər qablaşdırılmış çaylar satışa çıxarılır. Amma yaşıl çay qara çaya nisbətən daha xırda qutularda qablaşdırılır. Məsələn, deyək ki, qara çayları 250 qramlıq, 200 qramlıq qutuda qablaşdırılırlarsa da, yaşıl çayı daha çox 50 qramlıq, 100 qramlıq qutularda qablaşdırılır. Bunun səbəb ondan ibarətdir ki, insanlar yaşıl çayı daha çox alır və gündəlik həyatlarında hər gün bundan istifadə edirlər. Amma yaşıl çaydan o qədər də çox insan istifadə eləmədiyinə görə və gündə mütəmadi olaraq qara çayı gündə məsəl üçün evdə bir neçə dəfə dəmləndiyi halda yaşıl çay 1 və ya 2 dəfə dəmlənər, ondan da çox adamlar istifadə eləmir. Bunu nəzərə alaraq yaşıl çayın qablaşdırılmasında daha az, yəni xırda olan, qramda olan kütlələrdə qablaşdırılırlar. Çay saxlamaq məsələsinə gəldikdə isə, çay saxlanılan anbarlarda əsasən nisbi rütubət 70%-dən çox olmamalıdır. Eyni zamanda anbarlarda temperatur 0 dərəcədən aşağı olmamalıdır, 15 dərəcədən də yuxarı olmamalıdır. Buna görə ki, çay hiqroskopik məhsullar qrupuna aiddir. Bildiyimiz kimi, o xaricdə olan, ətrafda olan nəmi özünə çəkir. Ona görə onları çox yüksək rütubət yerdə saxlamaq düzgün deyil. Və çayı rütubətin yüksək olan yerdə saxladıqda o xarab ola bilər, dadını, ətrini itirir, eyni zamanda rütubətin təsirindən çayın üzərində kif əmələ gələ bilər. Bunun nəticəsində də o dəmlənmiş çayda həm rəngi tutqun olur, saxlama üçün lazım olan optimal şəraitə düzgün riayət olunmadıqda, həm belə dəmlənən çayın rəngi tutqun olur, həm də bəzən bu çaylardan kifliyini belə hiss edə bilərsiniz. Eyni zamanda dedik ki, çay hiqroskopikdir, nəmi özünə çəkir. Həmçinin çay ətrafda olan iyləri də özünə çəkmək qabiliyyətinə malikdir. Ona görə də mağazalar və də anbarlarda çayları saxlayan zaman bunları çox iyli olan məhsullar
məhsullarla, deyək ki, ədviyyatlarla, qəhvə ilə, sabunla bir yerdə, yəni bir-birinə yaxın olan yerlərdə saxlamaq olmaz. Və bunları nəzərə alaraq bilirsiniz ki, son xeyli müddətdir ki, çaylar xüsusi fayqalara əvvəlcə qablaşdırılır, sonra kutulara yerləşdirilir. Bu da məhz çayın hidroskopiyinin qarşısını almaq məqsədi iləndir. Çayın keyfiyyətinə gəldikdə isə, çayın keyfiyyət göstəriciləri məlumdur ki, bütün məhsullar kimi qüvvədə olan normativ texniki sənədlərə uyğun olmalıdır və bilirsiniz ki, bütün məhsullar kimi çayın da orqanoleptik göstəriciləri müəyyənləşdirilir və fiziki kimyəvi keyfiyyət göstəriciləri müəyyənləşdirilir. Çayın orqanoleptik göstəriciləri dedikdə onun xarici görünüşü, dəmlənmiş çayın, yəni o dəmin rəngi, çayın ətri, çayın dadı, eyni zamanda dəmləndikdən sonra yarpağın rəngi, bunlar onun orqanoleptik göstəriciləridir və onun da burada sizin bir daha nəzərinizə çatdırım ki, çayın keyfiyyətli çayı, dəmlənmiş keyfiyyətli çayı dəmləyərkən, burada çayın öz keyfiyyəti ilə yanaşı, onu dəmlədiyimiz su da çox mühüm rol oynayır. Çünki tərkibi metal duzlarından, ağır metal duzlarından olan, yəni o ağır su dediyimiz tərkibində metallar çox olan suyla, çox suyla çay dəmlədikdə o yaxşı dəm alınır. Keyfiyyətli suyla dəmlənən çay özü də keyfiyyətlidirsə, belə çaylar daha keyfiyyətli, daha yaxşı ətrə, daha yaxşı dada malik olurlar. Fiziki kimyəvi göstəricilərindən isə çayın nəmliyini, metal qarışıqlarının tərkibində külü, ekstraktlı maddələri və ən çox bildiyimiz kimi dedik ki, çayın tərkibində təsir edici maddə tannin olduğuna görə, çayın tərkibində tannin və tannindən az olsa da çayın tərkibində həmçinin kafein var, tanninin və kafeinin də miqdarını müəyyənləşdirirlər. Əsasən, qara məxməri çaylarda nəmlik müəyyənləşdirilərkən onun tərkibindəki nəmlik 8,5%-dən çox olmamalıdır. Eyni zamanda xırda hissəcikləri, yəni bəzən dedik ki, çaylar var, iri yarpaqlı çaylar və xırda yarpaqlı çaylar. Çayların içərisində bəzən oğuntular olur. Həmin oğuntunun miqdarı da 3%-dən çox keçməməlidir. Beləliklə, bugün biz Tamlı mallar qrupunun təsnifatı və eyni zamanda çay haqqında, çayın istehsalı keyfiyyəti ilə bağlı sizə mühazirəmizlə bağlı müəyyən izahatlar verdim və ümid edirəm ki, siz mühazirəmizi diqqətlə dinləyərək nələrisə öyrəndiniz. Mən bugünkü dərsimizi yekunlaşdırıram. Sağ olun, salamat qalın. Növbəti dərsimizdə görüşənə qədər.